Azərbaycan hakimiyyəti həm ölkə üçün, həm də iqtidarın varlığı üçün təhlükənin gecik olduğunu görür. Bunu professor Xaliddin İbrahimli As Politika İnfo-ya müsahibəsində avqustun əvvəllərində Azərbaycan və Türkiyənin birgə keçirəcəkləri geniş miqyaslı hərbi təlimlərin əhəmiyyətindən danışarkən bildirib. Geniş bir coğrafiyanı əhatə edən əsgəri təlimlər necə də tutulur təlim keçiriləcək bölgələrə diqqət yetirəcək. Açıq görəcəyik ki, bunlar təkcə Ermənlərin potensial hücum əraziləri ola biləcək. Naxçıvan Gəncə-Qazax bölgəsi deyil, həm də Bakı və ətrafıdır. Bu, Xəzərdən şimaldan potensial hərbi müdaxiləyə hazırlıqla ölkə əhalisinin az qala yarısının yaşadığı Abşeron yarımadasının mühafizəsi ilə də bağlıdır. Bir sözlə əskərlər həm əhalinin mühafizəsi, həm sərhədlərimizin pozulması, həm də enerji layihələri üçün yaranıla biləcək təhlükələri dəf etmək üçün hazırlanacaq. Bu hansısa ciddi təhlükələrdən məxber verir sualına Xəliləddin İbrahimli belə cavab verir. Əlbəttə təhlükə çox ciddi və realdır. Rusiya Xəzərdə və Gəncə-Qazax bölgəsində gərginlik yaratmaq niyyətindədir. Əgər burada istəkləri gerçəkləşsə, sonrakı mərhələdə gərginliyin qərbdən Gürcistan'a, şərq tərəfdən isə Orta Asiya'ya keçməsi planlana bilər. Bu isə Türkiyə sərhədlərində gərginlik xoalqının daha da böyüməsi, Aralıq dənizindən Qara dənizə qədər uzanması, eyni zamanda enerji kəmərlərinin Rusiyanın nəzarətinə keçməsi anlamında gəlir. Türkiyədə bu təhlükəni gecək bir təhlükə kimi görürlər. O üzredən də Tovuz hadisələrində ən yüksək siyasi və hərbi səviyyələrdə həm də çox açıq və qərarlı tonda Azərbaycanı dəstək ifadə edildi. 1991-ci ildən sonra Türkiyədən Azərbaycana heç vaxt belə açıq və nit dəstək ifadə edilməmişdi. Azərbaycan tərəfin hərbi təlimlərə razılıq verməsi gözlənilən idi mi? Sualına isə professor cavab verib ki, o bir gecəlik idi ki, Azərbaycan ordusunun içində kənar dövlətlərə işləyənlər kifayət qədərdir. Bu həm aprel, həm də Tovuz döyüşlərində açıq göründü. Savaşın elə ilk günündə generalımızı və palkonnikimizi bir həmlə də öldürdülər. Savaşda belə şey olmur. Bu Cəfəruddəyevin qətlinə oxşayan bir sui-qəsdə bənzəyirdi. Bənzər hadisələr aprel döyüşlərində və sonra da baş vermişdi. Rusiya belə məqamlarda xalqı qorxutmaq, onun iradəsini qırmaq üçün açıq oynayır. Sənin orduna sahib ola bilməmə demək istəyir. Paşinyandə ortaya salan və Azərbaycan tərəfin hücülləri ilə oynamağa məcbur edən də Moskvadakı iş adamlarına bu gün bir sabah tərs komanda verib gülünc duruma düşürən də eyni gücdür. Belə bir vəziyyətdə Azərbaycanın Türkiyə ilə birgə hərbi təlimə qərar verməsi təbii ki, asan deyil. Bu qərarı bir az əvvəl başlayan Rusiya-Ermənistan birgə təlimləri asanlaşdırdı. Digər tərəfdən Azərbaycan hakimiyyəti həm ölkə üçün, həm də iqtidarın varlığı üçün təhlükənin gecik olduğunu görür. Baş verə biləcək xaosun hansı sonucları gətirəcəyini proqnozlaşdırmaq asan deyil. O da bir geciklikdir ki, Türkiyənin maraqlarını və istəklərini də göz ardı edə bilmir. Birgə təlimlər Azərbaycan hakimiyyətinin sabah bir gün Ermənistanla savaşa başlaması anlamına da gəlməz. Mən bu variantı ümumiyyətlə istisna edirəm. Epizodik, qısa müddətli döyüşlər ola bilər, amma müharibə yox, deyə professor Xaliləddin İbrahimli vurğulayır.